Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı Ermənistan-Azərbaycan sərhədində münaqişə potensialını yüksək hesab edir. Bu istiqamətdə Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının Birləşmiş Qərargah rəisi açıqlama verib və deyib ki, Ermənistan-Azərbaycan normallaşması üçün sülh müqaviləsi lazımdır. Baş Qərargah rəisi qeyd edib ki, Qərb Ermənistanın Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatına üzv olmasına baxmayaraq, Bakı və İrəvan arasında münaqişədən sonraki nizamlanmaya təsir göstərməyə çalışır. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı bir daha bəyan edib ki, Azərbaycanla Ermənistan arasında əslində sərhəddə münaqişə potensialı yüksəkdir. Bununla Azərbaycana yəqin ki, mesaj verilmir. Ermənistana daha çox mesaj verilməyə çalışılır ki, əgər hər hansı bir təhlükə olsa, təşkilat onları qoruyacaq, yoxsa necə? Yəni, bu əslində nə üçün verilmiş bir açıqlamadır? Hazırda ən azından təxribatlar olsa da, bugün ərzində bir səngimənin şahidi oluruq. Formal da olsa, bilirsiniz ki, bu ərazi Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının məsuliyyət zonası hesab olunur. Yəni, Ermənistan KTMT-nin üzvü olduğu üçün və imzaladığı konkret müqavilə çərçivəsində bu zona onların məsuliyyət zonası hesab olunur. Ancaq bugün sərhəddə gəlmək istəyən KTMT-ni Ermənistan sərhəddə buraxmır. Və bunun əksinə bilirsiniz ki, Avropa Birliyinin müşahidə missiyasını dəvət edib ki, bu missiyada əsasən Fransa kəşfiyyatından ibarətdir. Yəni, Avropa Birliyi müşahidə missiyası deyəndə siz Fransa düşünün. Bu qayənin babası Fransadır. Daha çox fransız jandarmlar onsuzda. Təkcə burada söhbət saydan getmir. Qayə babası Fransadır. Bunu təhrik edən Fransadır. Təşkil edən Fransadır. Prosesə idarə və nəzarət edən Fransadır. Bütün informasiya, kəşfiyyat informasiyalarını toplayıb Avropa Birliyi Fransaya ötürən Fransa kəşfiyyatıdır. Və dünənki ateşkəs məsələsinin pozulmasında da bilavasitə Fransanın izləri bariz görsənir. Sadəcə olaraq bunu hansısa terrorçu təşkilat kontekstində, yəni Yerkrapa terrorçu qruplaşması kontekstində təqdim oldu ki, izləri itirib istiqaməti Rusiya göstərsinlər. Ancaq reallıqda bu belə deyil. Çünki Yerkrapı bilavasitə Rusiya yönlü prezident olan Sarkisyanın məhbəsindən çıxaran Nikol Paşinyan oldu. Sonra bu təşkilatı Ədliyyə Nazirliyində qeydiyyata alan kim oldu? Nikol Paşinyan. Bugün Yerkrapanın terrorçularını müəyyən mənada sərhəddə yerləşdirən və onlardan istifadə edən də Nikol Paşinyan hökumətidir. Yəni bu iz azdırmaq üçün əslində törədilmiş bir hadisə idi və Josep Borrellin açıqlamasındakı bir məqamı diqqətdən qaçırmayın. O, bu cür hadisələrin qarşısının alınması üçün güzgü xarakterli qoşunların gerilik çəkilməsindən danışdı. Və xatırlayın, bütün bu görüşlər öncəsi, xüsusilə də Avropa Birliyinin moderatorluğu altında bu görüşlərdə hər zaman bir gün ya iki gün öncə bu cür hərbi təxribatlar törədilirdi. Niyə? Çünki müzakirə predmetinə Ermənistanın gündəmini daşımaq üçün edilirdi bu. Bu da nədir? Qoşunların güzgü xarakteri geri çəkilməsi. Bu o deməkdir ki, strateji yüksəkliklərdən Azərbaycan geri çəkilsin. Və təsəvvür edin, əgər bu strateji yüksəkliklər bizim əlimizdə olmasaydı, dünənki vəziyyət Azərbaycan ordusunun xeyrinə hansı səviyyədə mövcud ola bilərdi? Yəni, dünənki hadisə bir daha göstərdi ki, bu strateji yüksəkliklər həyati önəm daşıyır. O baxımdan düşünürəm ki, KTMT bir tərəfdə bu cür bəyanatlar verməklə KTMT-nin yenidən regiona qayıdışı, sərhəddə duruşunu təmin etmək istəyidir. Ancaq digər tərəfdə Ermənistan bunu istəyirmi? Düşünürəm ki, istəmir. Sadəcə olaraq KTMT növbəti dəfə xatırladır ki, Ermənistan hələ də KTMT-nin üzvüdür. Ancaq prosesdə KTMT-nin sammitlərində əgər Ermənistan iştirak etmirsə, bu sadəcə olaraq öz-özünə gəlin güvəy olmaqdan başqa bir şey deyil.